Eniş sırasıyla Quranın axırıncı ayəsində eniş sırasıyla hərfi tərcüməsini demirəm, müəllim daha yaxşı bilir. Deyir, İslam dinini sizin üçün bəyəndim və tamamladım. Bu mənim bir 5-10 ilimi apardı bu ayəni başa düşmək ki, çünki bütün tərcümələr, türk tərcümələri, Azərbaycan, rus tərcümələrində hamısında bu cür idi. Ki Allah bizim üçün bu İslam dinini, baxın, İslam dini deyəndə artıq coğrafi bir şey yaranır insan beynində. Daha çox Şərq, Avropaya getdikcə xristianlıq, ateizm, deizm və s. Sonra başladım özüm araşdırmağa ki, niyə Allah bunu bizim üçün bəyənib, coğrafi bir şeyi. O tərəf yuxarıdakılar da xristian dinini bəyənib, o bir tərəfdə ki, budizmi bəyənib. Sonra baxdım ki, biz ümumiyyətlə tərcümədə düz getmirik. Bu mənim fikrimdir. İslam barış deməkdir. Din borc, yəni dolg, rus dilində isə borc deməkdir. Ondan sonra tərcümə elədim ki, deyir ki, barış içində yaşamağınızı sizə borc bildim və bunu bəyəndim. Allahın bütün yaranışdan, insanlıqdan istədiyi barış içində yaşamağımız imiş. Böyük bir şey istəmir. Sülh içində yaşayın, bir-birinizi yeməyin. Barış, ruzunu verən mən, yaradan mən, yaşadan mən. Siz mənim verdiklərimi bir-birinizə qısqanırsınız. Biriniz neftə görə o birisi ölkə cumur, bir bu birisinə görə qonşu qonşuya. Sonra İslamın şərtlərinə baxdım. Namaz, oruc, həcc, zəkat. Baxdım namaz Allahla barış içində olmaqdır. Oruc insanın öz-özünlə barış içində olmaq. Həcc insanlıqla barış içində olmaq. Zəkat bütün yaranışla, bu heyvan da ola bilər, quş da ola bilər, canlı yaranan hər şeylə barış içində olmaqdır. Bizim dinimizin adı elə barışdır, sülh dinidir. Amma bunu öyrənmək üçün 9 yaşımdan düz 40 yaşıma kimi araşdırdım. Kaş ki bunu bir nəfər elə belə tərcümə eləyəydi. İslam dininin barış olduğunu, müsəlmançılığın Allaha təslim olduğunu, din sözünün borc olduğunu. Misal üçün qurban. Biz qurban bayramında milyonlarla qoyun kəsirik. Ehtiyac olsa da olmasa da onu özümüzə borc veririk. Misal üçün mən keçən dəfə dedim, həcdə belə biz olanda 12 milyon adam vardı. 12 milyon indi elə adam var 5 dənə kəstirir. 20-30 dənə qoyun kəsilir, çoxu da xarab olur. Oranın iqliminə görə indi soyucuları gedən var, çatmayan var. Onu oradan şey yollamırlar, Somaliyə yollamırlar. Sonra mən araşdırdım ki, qurban fəda etməkdir, qoyun kəsmək deyil. Özünüzdən bir şeylər qurban eləyin deyəndə qoç gəlməməlidir ağıla. Gedib kiminsə 2 kilo ət yox, onun hansı ehtiyacını ödəməkdir. Yox, biz ət kimi aparırıq ki, özümüzü xilas eləyək. Biz onu yox, qarşındakımızı yox, özümüzü xilas eləmək üçün o addımları atırıq. Qarşıdakı insan problemi var. Biz ona yardım eləmək adından özümüzü xilas eləmək istəyirik. Ona yardım zad eləmək istəmirik, onu xilas eləmək istəmirik. Çünki biz belə öyrənmişik.